Birincimizi Hüseyin Qulu Bağırov etməmək kimi şansım yox idi. Açığı, mən onu nazirlərimizin içində ən fağırı, ən işgüzarı sayırdım. Amma necə deyərlər, saman altından su yeridilmiş. Necə? Yəni, saman altından su bıraxır. 17 il bu hakimiyyətin naziri işləmiş Hüseyin Qulu Bağırov görün xaricin nə qədər sərvət daşıyıb. Əminəm ki, Mir Cəfər Bağırov öz qardaşı nəvəsini heç vaxt bağışlamazdı, daha dəqiq desək gülləliyərdi. Çünki Azərbaycanı sevən heç kəs bu talancılığa yol verməzdi. Belələrinə nad vermək olar, qrabitel, tüfeyli. Amma heç bir vicdansız. Alverçi bunu eləməzdi, sən elədin. Sabiq nazirin Britaniya Krallığı, Almanya, Avstriya, Çexiya, Kipr, Türkiyədə azı 14 şirkəti var və bunlar hələlik mətbuata məlum olanlardır. Hüseyin Qulu Bağırovun ailəsinə məxsus Northfields Management Limited şirkəti 2015-ci ilin iyunun 15-dən fəaliyyətdədir. Şirkət Hüseyin Qulu Bağırovun qızı Sevinç Bağırovanın adına rəsmiləşdirilir. Fəaliyyət sahəsi maliyyə menecmentliyi göstərilir. Sevinç Bağırovanın İngiltərədəki evi 85-87 Borough High Street London ünvanında yerləşir. Söhbət hansısa bir mənzildən yox. Mülkiyyət olaraq satın alınmış iri bir binadan gedir. Hüseyin Qulu Bağırovun qızı Sevinç Bağırovanın adına açıldığı daha bir şirkət Northfields Hospitalities Ltd. 2015-ci ildə Birləşmiş Krallıqda qeydiyyatdan keçib. Yəni, Bağırovlar İngiltərədə bir gündə iki şirkət açıblar. Bu şirkət vasitəsilə Bağırovlar ailəsi 2015-ci ilin oktyabrın 9-da Şotlandiyanın Glasgow şəhərində Avropanın məşhur sanatoriyalarından olan Bushnın Arms otelini alıb. Otel 3 ulduzlu olsa da müalicə və istirahat üçün yaxşı təmin olunub. Sanatoriyanı Sevinç Bağırova idarə edir. Keçmiş nazirin ailəsinə məxsus Stamina Investments Limited isə bu şirkətlərlə 3 ay əvvəl 2015-ci il martın 5-də qeydiyyatdan keçib. Bu şirkət də Sevinç Bağırovanın adına olub. Bağırovlar ailəsi Stamina Investments Limited vasitəsilə Londonda bir neçə daşınmaz əmlak alışını həyata keçirib və 2016-cı ildə onu qapadıblar. Hüseyin Qulu Bağırovun İngiltərə sevdasına əlavə olunan növbəti şirkət Northfields Properties Limited-dir. Şirkət 2015-ci il mayın 7-də Londonda qeydiyyatdan keçib. Ofisi Bağırovlara məxsus sanatoriyada yerləşir. Daşınmaz əmlak alqı-satqısı və icarəsi ilə məşğuldur. 2017-ci ildən bəri direktor vəzifəsini Hüseyin Qulu Bağırovun oğlu Lətif Bağırov icra edir. Lətif Bağırov Londona hələ 14 il əvvəl ayaq açıb və ilk dəfə İngiltərədə 2015-ci ilin aprelin 20-də Turnkey Solutions Limited şirkətini qeydiyyatdan keçirib və növbəti il oktyabrın 17-də qapadıb. Bu şirkət vasitəsilə Bağırovlar Londonda ilk daşınmaz əmlakə sahib oldular. Şirkəti Mikhail Aleksandrovich Rabin adlı milliyyətcə Rus olan İngiltərə vətəndaşı idarə edib. Hüseyin Qulu Bağırovun İngiltərədəki ailə şirkətlərindən daha biri şirkət Northfields Investment Limited 2013-cü ilin iyunun 5-də qeydiyyatdan keçib. Bu şirkət də daşınmaz əmlak alışı və icarəsi ilə məşğuldur. Şirkət sabiq nazirin bacısı Düriyə Nuriyeva və Sevinç Bağırovanın adına rəsmiləşdirilib. Düriyə Nuriyeva hələ 2012-ci ildə Londonda Western Educational Consultancy Limited şirkətini açıb. Bir neçə əmlak aldıqdan sonra 31 mart 2015-ci ildə qapadılıb. Bundan bir neçə ay sonra Hüseyin Qulu Bağırov Birləşmiş Krallıqda daha bir şirkət açır. Romersdal Investments Limited 2015-ci ilin 10 avqust tarixində 097-251-50 sayılı lisensiya ilə fəaliyyətə başlayır. Keçən il yanvarın 27-də qapadılır. Bağırovlar ailəsinə məxsus daha bir şirkət Render Limited 2011-ci ilin dekabrın 1-də Londonda Hüseyin Qulu Bağırovun ailə üzvü Qərb Universitetinin dekanı Liana Bağırovanın və qızı Sevinç Bağırovanın adına açılır. Şirkətin yerləşdiyi bina Bağırovların mülkiyyətində olsa da Londonun tarixi binalarından biri kimi mühafizə olunur. Render Limited-in qeydiyyatından bir neçə gün sonra Bağırovlar Londonda ailənin hər iki üzvünün təsisçiliyi ilə Darien Limited adlı növbəti şirkəti qeydiyyatdan keçiriblər. Darien Limited özündən bir gün əvvəl açılan şirkətlə eyni küçədə, eyni ünvanda fəaliyyət göstərib. Hər iki şirkətin ardıcıllıqla 2016-cı ilin may və iyun aylarında ləğv edildiyi bildirilir. Bağırovların ailəsinə aid Lloyd McKenzie Limited şirkəti 2012-ci ilin avqustundan 2015-ci ilin 21 mart tarixinə qədər fəaliyyət göstərib. Bağırovlar ailəsinə məxsus View Training Center UK Ltd. Şirkəti nazirin bacısı Düriyə Nuriyevanın adına Londonda qeydiyyatdan keçib. Mən sadalamaqdan bezdim, Hüseyin Qulu şirkət açıb bağlamaqdan bezmədi. Sən kimədə üzülür reymi, onu nəqs sıxılır reymi, böz saydı. Sən də iki kəlmə söz deyirsən, sonra soxub gedirsən, sağla böz sürünün.
Britaniya krallığı Hüseynqulu Bağırovun Azərbaycandan daşıdığı sərvətlərin yeganə ünvanı deyil. O, Çexiyyəyə də böyük maraq göstərib və 2011-ci il aprelin 13-də Praqada ailə şirkəti təsis edib. Gisla Investment 200 min kron nizamnamə kapitalı ilə qeydiyyat alınıb. Təsisçilər yenə də Lətif Bağırov, Aliya Nuriyeva, Sevinç Bağırova, Duriyyə Nuriyeva və Liyana Bağırova. Hüseynqulu Bağırov Kiprədə maraq göstərib və sərvətinin bir qismini bu ölkəyə yatırıb. Welger Investments Limited 2010-cu il martın 23-də Nikosiyada qeydiyyatdan keçib, 9 ildən bəridir ki, fəaliyyətdədir. Şirkət nazirin bacısının adına qeydiyyatdan keçirilib. Bağırovların ailə biznesi Almanya və Avstriyada aya qaçıb. Bağırovun təkcə Almanyadakı şirkətin aktivlərinin qiyməti 6 milyon 170 min avro dəyərindədir. Elə bilirsiniz, bitdi? Yox, bitmədi. Bağırovlar Türkiyədə şirkət açıblar. STM Turizm Atelçilik və İnşaat Limited şirkəti 4 May 2011-ci ildən turizm və atelçilik sahəsində fəaliyyət göstərir. Çoxsaylı apartmanlara və pansionatlara sahibdir. Şirkətin təsisçiləri kimdir? Əyibdir ki, həmişəki kimi Lətif Bağırov, Sevinç Bağırova, Liyana Bağırova, Duriyyə Nuriyeva və Hüseynqulu Bağırovun bibisi qızı Aliya Nuriyeva. Sabiq Ekologiya və Təbii Sərvətlər Naziri Hüseynqulu Bağırovun ailəsinə məxsus daha bir otel, Annabella Oteli, Riqada yerləşir. Otel Hüseynqulu Bağırovun ailə üzvləri Liyana Sevinç və Lətif Bağırovların eləcə də bacısı Duriyyə Nuriyevanın təsisi olduğu Stamin Hospitality Services şirkəti vasitəsilə alınıb. Booking.com-un məlumatına görə oteldə bir nəfərlik gecələmə 33 avrodan başlayır. Maraqlıdır ki, Allahın bu fağır bəndəsi Hüseynqulu Bağırov bu qədər var dövləti yığmaq üçün neçə meşəni qurban verib. Yazıq Bağırov. Biz yazıq düşmanı olsun. Arada əlinizi nəfsinizin cibindən çıxarıb, haqqında unutduğunuz vicdanınızın üzərinə qoyun. Kiminsə bədbəxtliyinin üstündə öz xoşbəxtliyinizi qurmaqla çox uzağa gedə bilməzsiniz. Günün birində yığdığınız o qırqızılın, pul paranın içində boğulsanız və ya sizi bu xalq onun içində boğsa, heyrətlənib Allahı köməyə çağırmayın. Çünki siz Allahsızlıq edib xalqdan uğurlayanda Tanrı yadınıza düşmürdü. Bir nəfər mollaya sual verir ki, tabutun qabağında gedim yoxsa arxasında? Deyir, harasında gedirsən, get, təki içində getmə. Xalqın pulunu darmadağın edib, onun haqqını yeyərək, bahalı-bahalı avtolarda gəzənlər bir şeyi başa düşmürlər ki, onlar da, sən də, mən də, elə bu dəqiqə məni çəkən, bax, bu operator qardaşımız da sonda adi taxtadan hazırlanmış tabutda gedəcək o dünyaya. Sadəcə kimsə rəhmət aparacaq, kimsə lənət. Lənət yox, rəhmət qazanmaq arzusu ilə özünüzə və ara bir güzgüdə gözünüzə yaxşı baxın. Məhəmməziz qardaşlarım, siz də bizə arxa durmasaz, bəs onda biz kimi ümid bağlayaq? Bizim daha kimimiz var ki? Əlbəttə, biz istəmirik ki, kimsə gəlib bizim əvəzimizə işləsin, müharibə eləsin. Yox, əlbəttə yox. Biz çox yaxşı başa düşürük ki, özümüz heç nə eləməyib, ağzımızı göyə açıb, yalnız Allahın və dostların köməyini gözləsək, gülməli olar. Bu barədə bizim Şəkidə bir lətifə də var. Ha, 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 ha